Səmmə nə deyürəm. Çoxdan da burada cəza çəkirsən. 2 il yarıma yaxın. Və ümumiyyətlə sənin gündəlik cədvəlin necədir? Cədvələ uyğun oyanırsan? Gün ərzində nə işlə məşğul olursan? Bu məhsulları harda yeyirsən? Səhər oyanıram, saat 8-də işdə oluram və 3-ə kimi işləyirəm. Sonra azad vaxt. İdmana gedə bilərəm və yaxud televizora baxa bilərəm. Cədvəl azaddır, rahatdır. Yeganə çətinlik ərazini tərk etməyə olmaz. Bəs o düzdür, ciz. Siz mağazaya gedib ərzaq ala bilərsiz? Hə, mən elə bu gün ordaydım. Çək burdadır. Yəni sən bu gün 75 evro pul xərclədin. Aha, bəs pul səndə hardan? Mən axı burada maaş alıram. Gündə 72 evro. Ayda məbhus 1500 evro pul qazanır. Özü də saat 8-dən 3-ə kimi işləmə şərti ilə. Ərəmcivi, kanalına abunə olmağı unutmayın.